Çərur rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Xanlıqlar kəndi ərazisində qeydə alınıb. 1980-ci il təvəllüdlü Əhmədov Vətən Məhəmmədoğlunun idarə etdiyi 75BH565 dövlət nömrə nişanlı Naz Lifan markalı avtomobil Türkiyə Respublikasının vətəndaşı, 1967-ci il təvəllüdlü Cuma Ali Üzümcünün idarə etdiyi 27AMP616 nömrəli nişanlı qoşqulu yük avtomobili ilə toqquşub. Hadisə nəticəsində Lifanda olan sərnişin 1979-cu il təvəllüdlü Əhmədova Sevda Məşdi qızı hadisə yerində dünyasını dəyişib. Vətən Əhmədov ağır yaralanıb, onun hər iki ayağı qırılıb. Faktla bağlı araşdırma aparılır.